Göygöl və Gədəbəydə qanunsuz tikirlər aşkarlanaraq Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyi tərəfindən sökülüb. Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyi tərəfindən Respublika ərazisində qanunsuz tikintilərin aşkarlanması ilə bağlı tədbirlər davam etdirilir. Bu çərçivədə Göygöl rayonunun Qızılqaya qəsəbəsi və Gədəbəy şəhəri ərazisində vətəndaşlar tərəfindən qanunsuz tikinti işlərinin aparılması faktları aşkar edilib. Müvafiq olaraq sözü gedən ərazilərdə hər iki rayon icra hakimiyyətinin nümayəndələrinin də iştirakı ilə tədbirlər həyata keçirilib. Nəticədə Nazirliyin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinin əməkdaşları tərəfindən qanunsuz tikililər sökülüb.